2020-ci ilin əvvəllərində yenidən qurularaq istifadəyə verilən Çuxur Yurt, Sis, Qaleybuğurt, Köçməddin, Qaladərəsi avtomobil yolunda torpaq sürüşməsi baş verib. Uzunluğu 16 kilometr olan yolun bir neçə hissəsi dağılıb, asfalt örtüyündə çökmələr və yolun ortasında iri çatlar əmələ gəlib. Ən çox sürüşmə yolun 6-8-ci kilometrliyində qeydə alınıb. 8-ci kilometrliyində yolun bir hərəkət zolağı dərəyə doğru sürüşərək dağılıb, 3 metr dərinliyində iri çuxur yaranıb. Yolun digər tərəfində isə asfalt örtüyü dağılaraq iri qabarmalar əmələ gəlib ki, bu da sürücülər üçün təhlükə yaradır. Əsasən də dumanlı havada akşam saatlarında yoldan istifadə edən sürücülər çətinliklə üzləşirlər. Digər tərəfdən sürüşmə ərazisində təhlükədən xəbər verən yol nişanlarının olmaması da sürücülərin qəza törətməsinə səbəb olur. Dörd kəndi birləşdirən turizm əhəmiyyətli bu yolda ilk dəfədir ki, torpaq sürüşməsi baş verib. Sakinlərin sözlərinə görə çatılar hər gün genişlənir, çökmələr böyüyür. Uzun illər yolun yenidən qurulmasını arzulayan sakinlər yeni yolun da qısa vaxt ərzində yararsız vəziyyətə düşəcəyindən narahatdılar. Yola demək olar ki, baxılmır, ortadan xətt çəkilməyib, nişanlar yoxdur, xəbərdarici nişanlar yoxdur. Çökmələr var, sürüşmələr var. Bu yerli əhali bunu başa düşür, bilir ki, harada, nə var, az da yad adamsın, qərib adamsın, turistlər gəlir, gedir. Ona görə də əsaslı şəkildə təhlükə yaradır. Artıq 5-də yaxın istifadə olunur, bəzi yerlərdə özünüz də çəkişlə aparır, görürsünüz, uçurmalar, qabarmalar, batıqlar, sürüşmələr. Yəni çökmələr belə hallar baş verir. Yəni bu yolu qorumasaq, yəni adəti qurumlar, elə kəndimizin sakinləri, özümüz, yəni elimiz hamımız belə adəti qurumlarla bərabər bu yolu qorumasaq bu yol dağılıb gələcək. Yolda çox yaxşı döyü vəziyyət. Bütün o döngələrdə olan çatlar böyüyüb, dərinləşib, gün-gündən də dərinləşməkdə davam edir. Çox qəzalıdır. Apasınlı yollarda sürmək. İndi biz kənd sakinləri bu yollara bələdük. Qıraqdan gələn turistlər üçün, qonaqlar üçün, tanımayan adamlar üçün çox yaxşı döyüş. Hazırda sürüşmə aktiv fazadadır. Nəzərə alsaq ki, qış fəslindəyik, qarlı yağışlı günlər də hələ qabaqdadır. Aidiyyatı qurumlar dərhal hərəkətə keçib lazımi tədbirlər görməsə, təbii fəlakət yolun tamamilə dağılmasına səbəb olacaq. Ayşə Məmmədli, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.